Qardaş biraz da belə sürsəydi, avtomobilin mühərriki dağılacaqdı. Kimin maşınında tormuzu basan zaman avtomobildə tormuz daşlaşırsa, bu videoya axıra kimi baxsın. Deməli, qardaş o problemlə yaxınlaşıb. Tormuzu basan zaman tormuz daşlaşır və xırıltı səsi gəlir. Səbəbi nədir? Bu hissədə yerləşən vakuumsazda tel. Onun adı vakuumsazda teldir. Bax, bu hissədən gördüyünüz kimi bu dağılıb, görürsünüz. Səbəbi nədir? Keyfiyyətsiz yağ. Bax, bu da avtomobilin iç hissəsindən çıxan vakuumun qırıqlarıdır. Görürsünüz. Buna baxın bir də. Bax, görürsünüz. Qardaş biraz da belə sürsəydi, avtomobilin mühərriki dağılacaqdı. Buna vaxtında baxın ki, artıq xərclərlə üzləşməyəsiniz. Keyfiyyətsiz yağ avtomobilə töküblər, avtomobildə də başlayıb bu problem yaranmağa. Bax, yenisi budur hal-hazırda. Bax, bu hissədən bunun setkası olur. Bu hissədən, setka hissəsində içəri yağ daxil olur və bu raspidvalı fırladır. Köhnəsinə baxın bir dənə. Bu hissədən gördüyünüz kimi yağ daxil ola bilməyib, setkası tutulub və başlayıb vakuumsazda tel qırılmağa. Yəni, qardaşım bəxti gətirib ki, bura kimi gəlib çıxa bilir. Raspidvalda da problem olmur. Yəni, deməyim odur ki, bu avtomobillərə maksimum keyfiyyətli yağlardan istifadə edin ki, belə problemlərlə rastlaşmayasınız. Bu da servisimizin ümumi vəziyyəti.